Да, сегодня 12 ноября 2016 года. Ровно 70 лет тому назад, через год после окончания войны, которому дедушка и твой папа вернулся победителем, у него родилась дочка с огромными красивыми глазами, которую назвали Таира. И хотя корни твоего рода уходят в древнюю Шамаху из-за того, что в те годы там было очень трудно, твои родители решили переехать в Баку и обосновались на улице Видадзи 46, на пересечении улицы Мирзафетали, чуть ниже мечети Тазапир, где жили многие выходцы из Шамахи. А потом ты пошла в школу номер 190, где директором была известная на всю страну Сона Ханум Тагиева, которая спустя несколько лет сыграла очень важную роль в твоей жизни. Папа, который работал в школе пионервожатым, увидел в тебя и навсегда пропал в твоих прекрасных глазах. Он пришел к твоим родителям, чтобы попросить твоей руки, но родители не дали ему согласия. И тогда он обратился за помощью к Сонехану. И моя бабушка Зулейха не смогла отказать такой известной женщине, когда она пришла тебя сватать. Вы с папой прожили замечательную жизнь. После сватовства и обручения вы ждали своего счастья целых 5 лет, чтобы завершить образование, потому что папа в молодости очень много учился, а ты все эти годы его терпеливо ждала. Папа был очень вспыльчивым и эмоциональным человеком, но даже в самые трудные для него моменты жизни ты всегда была рядом и старалась его успокоить. Ты была лучшей супругой, и только рядом с тобой он чувствовал себя спокойно и уверенно, потому что ты всегда любила и уважала его как мужчину, как личность, а твоя верность, нежность были лучшей его защитой во всех несгодах этого мира. Родная, любимая, единственная моя мама, спасибо тебе, что ты подарила мне жизнь за бессонные ночи, проведенные у моей кровати. Спасибо, что ты никогда не переставала меня любить и всегда верила в меня. В твой день рождения я благодарю тебя за все и прошу прощения за каждую пролитую из-за меня слезинку. Я счастлив. Я счастлив, когда провожу время рядом с тобой и очень скучаю по тебе, когда бываю в поездках. Я желаю тебе, чтобы каждое утро ты просыпалась с улыбкой, чтобы каждый день в твоем окне светило самое яркое солнце, а каждый вечер ты чувствовала себя счастливой, и тебе снились прекрасные сны. Ты живая вода и хлеб нашего дома. Ты родник мудрости и крепость стен нашего дома. Ты любовь и чистый огонь нашего семейного очага. И нет на свете человека, которого бы ценили больше, чем тебя. В хадисах пророка Мухаммеда, да благословит его Аллах и приветствует, говорится, что тот, кто не почитает своих родителей, не войдет в рай.
поскольку благих деяний он не совершил. А тому, кем довольны родители, открываются врата рая. Поэтому я никогда не перестану благодарить тебя за тепло и уют, которым ты наполнил наш дом, за добрые прикосновения твоих теплых рук и понимание в твоих глазах, за тихие слова, которые всегда успокаивают мою душу. Поздравляю тебя, любимая моя мамочка. А теперь прими поздравления людей, которых ты очень и очень любишь. Дорогая моя мамочка, поздравляю тебя с этим прекрасным днем, с днем твоего рождения. Я благодарна судьбе за то, что у меня есть такая мама, как ты. Я люблю тебя. Спасибо тебе за все. Нана, поздравляю тебя с днем рождения. Желаю тебе счастья, самое главное здоровья. Чтобы ты была всегда такой веселой, чтобы улыбка с твоего лица никогда не спадала. Спасибо тебе за все, что ты сделала. Моя дорогая, любимая, голубоглазая, красавица-бабушка, с днем рождения! Желаю тебе долгих лет жизни, крепкого сибирского здоровья, чтобы ты всегда оставалась такой красивой, энергичной, молодой. Спасибо за твою любовь, ласку, внимание и терпение. Я желаю, чтобы ты всегда смотрела на нас и гордилась, что у тебя такие внуки. Мы тебя очень сильно любим. Аллах Таала сені бізім башымыздан әксік етмесін. Иншаллах. Всего-всего-всего тебе самого наилучшего. Мы тебя очень-очень сильно любим. Твоя любимая внучка Рафига. Доум гюн кутолсун, ана неджим. Дорогая моя бабушка Таэра, я обожаю тебя, люблю всем сердцем. Поздравляю тебя с днем рождения. Желаю тебе самого наилучшего. Чтобы у тебя было хорошее здоровье, чтобы ты жила вечно. И у тебя было много денег, как у Snoop Dogg. Желаю тебе самого наилучшего. Твой любимый внучок Абдурахман. Aziz ve hürmetli Tarıkhan. Sizin adınızı təbrik edirəm. Can sağlığı, uzun ömür, nəvə nəticə toy görəsiniz. Təbrik edirəm, çox istəyirəm sizi. Hər şey görə çox sağ olun, Allah sizdən razı olsun. Əziz Tayra xanım, gördüyünüz kimi məşqdəyəm. Ürəkdən, Bolşoy teatrdan sizi təbrik edirəm. Желаю вам всего-всего самого-самого наилучшего. Вы знаете, один умный человек сказал замечательную фразу, что мы находимся в тех взаимоотношениях и в том состоянии, когда понятие «твоя мама», «моя мама» нет, есть «наша мама». И сегодня от лица всех наших друзей, друзей Бахрама, я хочу вам сказать. Мама, с днем рождения! Азиз, дәйәрли, ады кими пак, тәмиз, хөрмәтли Тайра ханым. Bu əziz gündə, bu gözəl gündə mənim də ürək sözlərim var. Siz doğrudan da igid bir qadınsınız. Çünki cəmiyyətinə keyfiyyətli,
tərbiyəli övladlar bəxş edən qadın igiddir. Ömrünün əksər hissəsini ailəsinə həsr edən bir qadın igiddir. Bu günləri, bu gözəl yolu nəvələriniz gedir. Bu doğrudan da sevindirici bir haldır. Həmin yolun əsasını isə bizim əzizimiz Arif müəllim qoyub. Və gün o gün olsun ki, nəvələrinizin toyunda sındıra-sındıra oynayaq, Bəhram demişkən işləyək. Sizə can sağlığı, uzun ömür arzu edirəm. Arzu edirəm ki, evinizdə hər zaman təbəssüm, sevinç, gülüş, sülh olsun. Amin. Ürək sözlərimi böyük şairimiz Rəsul Rzanın şeiri ilə bitirmək istəyirəm. Beləliklə, Rəsul Rza ana. Min min ana içində anamı tanıyaram, gözlərimi bağlasalar belə. Tanıyaram ayaq bastığı torpağın qoxusundan, qəlbimə dolub boşalan onu itirmək qorxusundan. Ana südü təmizdir. Analar əzizdir. Ancaq mən anamı çox sevirəm hər kəsdən. Əbəs deyil ki, vətənə ana deyirlər. Vətən də əzizdir. Ana qədər. Əziz və hörmətli Tayra xalamız. Mən ərk eləyib sizə xala deyirəm, çünki özüm yarı şamaxılıyam. Bu gözəl bir gündə mən sizə uzun ömür, can sağlığı arzulayıram. Həmişə bizim üstümüzdə olun, həmişə bizə böyüklük eləyin. Mən sizi çox sevirəm, tək Bəhramın maması kimi yox, öz doğma xalam kimi. Mən sizi öpürəm, ürəkdən təbrik edirəm. Tayra xanım, sizi dünyanın ən gözəl şəhərləri birindən olan Sankt-Peterburq şəhərindən salamlayıram. Sizə uzun ömür və can sağlığı arzu edirəm. Və sizin bu gözəl gününüzdə sizə arzu edərdim ki, siz nəvələrinizin toyunda bir əl qaldırıb oynayasınız. Bu məncə ən gözəl, sizin nəvələriniz üçün ən gözəl hədiyyə olar. Sağ olun, öpürəm. Дорогая моя тётя Таирочка, от души поздравляю вас с такой замечательной датой, с таким хорошим юбилеем. Что вам хочется пожелать в этот день? Ну, конечно же, здоровья, здоровья и еще раз здоровья. И еще всего того, что я желаю своей маме. Ведь отчасти вы, как мама всегда говорила, что вы ее сестра, и я это всегда ощущал вас как маму, особенно в те моменты, когда вот мы в Москве месяцами, еще совсем мальчишки, месяцами жили в Москве, и вы иногда к нам туда приезжали, а мама моя не приезжала, и вот тогда мы соскучившиеся, уставшие, очень напряженные, нервные, и очень нужен был кусочек домашнего тепла, потому что, по большому счету, мы были еще детьми, и вот через вас я ощущал вот это домашнее тепло, эту вашу любовь, как будто вы передавали мне там, в Москве, любовь моей мамы. Поэтому я вам желаю того, что желаю именно своей маме. И еще. А, собственно говоря, я тоже желаю своей маме, поэтому это желаю и вам. Я хочу вам пожелать, что вы такая молодая, красивая бабушка, увидели бы самые лучшие дни ваших внуков, увидели бы их развитие, их рост, их счастье, чтобы увидели, что они стали такими же достойными азербайджанцами, как и ваши дети, такими же, как ваш Бахрам, наш Бахрам, чтобы ваши внуки были достойны дяди Арифа, вас, Бахрама, чтобы вы всегда им только радовались. Я вас целую. Я от души вас еще раз поздравляю. Мач, мач, мач. Aziz Tahir Han, дорогая тетя Тайрочка, мен сізді үрәктен тәбрик едірім. 70 яшыңыз
tamam olur valla deyilene göre ben hiç bilmiyorum değiller. Menden olsa ben niyetle yaş meselesine önemiyet vermezdim. Hususuyla sizin yerinizde. Bizim Krasavit Hanım, siz hakikaten de çok doğuma çok aziz bir insansınız. Siz dünyaya Behram gibi dostumuzu, kardeşimizi bahşettiniz. Siz dünyanın ermiş gibi aziz bacımızı dünyaya getirdiniz. Siz layıkınca en yüksek seviyede hayat yoldaşı misyanınızı Arif Mermin karşısında hayata geçirirsiniz. Bugüne kadar. Bu büyüklük size has olan bir şeydi. Ve bu her zaman hisse olunup, her zaman bilinip, danışmırsınız, demirsiniz ama bu içinizde olan büyük sevgi bize karşı büyük sevgi ve bizde size karşı olan büyük mesuliyet yaradır. Allah sizi bize çok görmesin. Hemşe çok olasınız, yaşlanasınız. Lab 70 yıl nice yaşamışsınız, bir 70 yılda bile yaşayın. Sizi biz çok istedik. Bir daha abiniz münasebetle tebrik ederim. Allah size çoklu çoklu hoşbaxt, sevinç dolu günler bahşetsin. Tahira Hanım, Hayikara. Meahellah, Mazal Tov. Ve yom huledet sameach mikol halef. Harbe bireut ve osher lach ve lekol hamishpacha. Mazal tov lechaim. Aziz ve hürmetli Tahira Hanım. Eşittim bugün 20 yaşımız tamam oldu. Bu münasibetle ben sizi tebrik ediyorum. Can sağlığı uzun ömür arzu ediyorum. Siz çok hoşbaxt bir adamsınız. Çünkü etrafınızda azizleriniz, qohumlarımız, dostlarımız, özümüz gözəl xanım, bizim hamımızın sevimlimiz, biz sizi çox istəyirik, biz sizi sevirik və bundan sonra da üzümüz həmişə gülsün, biz də sizə baxaq, fərəhlənək. Çox sağ olun ki, gözəl balalar, nəvələr bu məmləkətə, Azərbaycanımıza bağışlamışsınız. Az günümüz mübarək. Xeyrə, əzizim. Sənin yübiley tarixindən mən ürəkdən təbrik edirəm. Sənə can sağlığı, uzun ömür, xoşbaxt, çox sevicli, çoxlu, bol-bol sevicli günlər sənə arzulayıram. Allah sənin balaları, nəvələri sənin gözünə çıraq eləsin. Mən səni çox istəyirəm. Bizim cavanlığımız, nəslimiz, hamısı bizi birləşdirir. Ona görə biz səninlə bir-birimizi çox yaxşı başa düşürük. Həmişə sən şad oluram səni görməyə, səsi eşitməyə. Yenə də öpürəm səni, bağrıma basıram. Salamat ol, can sağlığı sənə. Təbrik edirəm bir də Tahira. Əziz və sevimli Tahira xanım, mən Manana sizi ürəkdən, səmimi qəlbdən, yubiley münasibətilə, ad günü münasibətilə təbrik edirəm. İlk növbədə sizə can sağlığı, uzun ömür, xoşbəxtlik arzulayıram və arzu edirəm ki, siz həmişə xoşbəxt olasınız, həmişə sevimli olasınız, əzizim. Mən indi çalım və biz hamımız mahnı ilə sizi təbrik edəcəyim. Ürəkdən öpürəm sizi. Happy birthday to you. Happy birthday to you. Happy birthday, Tahira xanım. Happy birthday to you. Ad günün mübarek. Ad günün mübarek. Ad günün mübarek. Ad günün mübarek. Hoşbəxt olun əzizim. Öpürəm sizi Tahira xanım. Əzizim Tahira xanım, sizi 70 illik şanlı yubiley münasibətilə təbrik edirəm. Can sağlığı, uzun ömür, xoşbəxtliyi arzu edirəm. Allah da Allah sizlərə nəvə toyu görməyi nəsib etsin, nəticə əldə tutmağı nəsib etsin və ən azından bizlərə də növbəti şanlı yubileyləri təbrik eləməyi bizlərə nəsib etsin. Mənim bu təbrikimə mənim əziz dostum, əməkdar jurnalist Qafar Əskərzadə də qoşulur. Ürəkdən təbrik edirəm. Həyatın ən gözəl nemətlərini sizə Allahdan diləyirəm. Amin. Yaşayın, var olun. Amin. Öpürəm, can sağlığı, bir daha xoşbəxtlik. Öpürəm. Çox əziz, çox sevimli Tahira xanım. Gözəl gününüzdür. Ürəkdən təbrik edirəm sizi.
Qadının həyatı söyləyir müdriklərimiz ki, dözüm, fədakarlıq və qayğıdan yoğrulub. Siz doğrudan da öz qayğıkeş ana sürətinizlə, öz dözümlü, fədakar qadın və şəxsiyyət obrazınızla istər bizim əzizimiz Bəhramın həyatında, istərsə də analara dəyər verən hər kəsin həyatında önəmli yer tutursunuz. Allahdan sizə can sağlığı arzu edirəm. Çox sağ olun ki, Bəhram kimi bir dost, insanlarımıza istedadlı aktyor, rejissor, prodüser, ailəyə gözəl bir başçı, bacıya gözəl bir qardaş, özünüz üçün oğul tərbiyə eləmişsiniz. Bu sizin ən böyük qazancınız və bizim də sizə şükranımızdır. Allah sizi uca etsin, Allah sizi var etsin, hörmətim, sevgim sonsuzdur sizə. Təbrik edirəm bir daha ürəkdən. Таира ханум, дорогая, любимая, обожаемая Таира ханум, я от души вас поздравляю, я желаю вам благополучия, здоровья, благополучия ваших детей, ваших внуков. Вы замечательные, вы замечательны не тем, что вы есть, а тем, что вы создали вокруг себя, вашей семьей, вашими детьми, вашими внуками. Знакомство с вами украсило мою жизнь. Уют, тепло, которое от вас исходит, оно заряжает человека на добрые поступки, на приятные эмоции. Я вас от души люблю и от души желаю вам всего лучшего и самого хорошего. Целую вас. Дорогая Таира ханум, у вас юбилей, события архиважные. Вас поздравляют близкие, друзья, соседи. Но ваша доброта, милосердие, созданный вами и прошедшие испытания образ азербайджанской жены, матери, бабушки, подруги, соседки стало причиной того, что вас хотят поздравить люди, которые вы, скорее всего, не знаете или же не помните. Говоря «не помните», я имею в виду тот поток людей, так называемых артистов, которые в разный период творческой жизни Бахрама шли с ним, а точнее пытались угнаться за ним. И один из них. Яркий период моей жизни связан с вашей семьей, домом. Бахрам снимал с водой юмористическую программу в начале 90-х, лихих 90-х. Ваш сын, воспитанный вами и покойным дядей Арифом, перевернул многое в сознании молодежи того времени. Криминал был трансформирован в искусство. Спорт и беспредел в начале 90-х привел бы меня, скорее всего, на скамью подсудимых. Но КВН, а особенно Бахрам, дали импульс бурному и азартному нутру. И оно пошло по правильному пути. Хочу задержаться на периоде съемок «Бахрам Вадо Шоу» в вашей квартире. Бахрам нанял нас для съемок молодых артистов, так называемых, и расплачивался гонораром в виде долмы, приготовленной вашими руками. Тайрхан, это был самый вкусный и любимый гонорар в моей жизни. Любимая Тайрхан, долгих лет вам. О долмалардан чох олсун. Атмосфера уюта и сытости в вашем доме – это ваша заслуга. Ваш очаг – это светоч и урок познания семейной жизни для всех азербайджанских женщин. Ваши дети, уважение к вашим детям, вашему покойному супругу, дяде Арифу, уважение к вашим детям – это ступеньки, которые возвели вы, вложив в семью свою душу. Живите долго-долго. Здоровья вам. Tahirə xanım, sizə ilk növbədə can sağlığı arzu edirəm və sizi doğum gününüz münasibətilə təbrik edir. Hər zaman ailənizin yanında olmağı arzu edirəm və ən əsası sevdiyiniz insanların, yaxınlarınızın, övladlarınızın, nəvələrinizin hər zaman sevincli günlərini görəsiniz. Hər zaman gülüş üzünüzdən əski olmasın. Məncə siz özünüzü tam olaraq xoşbəxt hiss edirsiniz. Çünki belə cəmiyyətimiz üçün, Azərbaycan üçün, bizlər üçün çox gözəl övladlar,
sözün əsl mənasında cəmiyyətə və dostlara sadiq bir insanlara bax belə yüksək səviyyədə tərbiyə etmisiniz və bizim üçün çox ayrılmaz bir insanlardır. Şəxsən oğlunuz Bəhramı çox istəyirəm və bilirəm ki, o bizim üçün ayrılmaz bir insandır. Bir daha Tahir xanım, sizi təbrik edirəm. Allah sizə can sağlığı versin, hər zaman üzünüz gülsün. Xoşbəxt olun. Tahir xanım, sizi ad günü münasibətilə təbrik edirik. Allah sizə can sağlığı, uzun ömür versin. Allah sizi balalarınızın, nəvələrinizin başının üstündən əski eləməsin. Tahir xanım, от всей души вас поздравляю с юбилеем. Желаю вам долгих лет жизни, крепкого здоровья. Я желаю вам всегда видеть счастье в глазах детей и внуков. Tahir xanım, Allah sizə nəvə doğuyu, nəticə görmək qismət eləsin. Bilin ki, siz Bəhram oğlunuzun qardaşı var, sizin oğlunuz Səid. Sizi təbrik edirəm, öpürəm, barıma basıram. Çox sağ olun ki, siz varsınız. Öpürük sizi. Tahir xanım, sizə can sağlığı, uzun ömür arzulayırıq. 100 yaşayın, Allah həmişə sizi sevindirsin. Öpürük sizi, barımıza basırıq. Yaxşı ki, varsınız. Əziz və hörmətli Tahirə xanım, mənim adım Emin Musavidir. Biz Bəhramla dostluq bir-birimizə çox yaxşı münasibət göstərən yaradıcı insanlarıq. Bu mənim qızımdır, Zeynfira. Onun da adı elə mənim anamın adıdır. Mən sizi 70 illik münasibəti ilə uşaq verim və davam edeyim. Sizi 70 illik münasibəti ilə ürəkdən təbrik edirəm. Və hər şeyin yaxşısını arzulayıram sizə. Bizə Bəhram kimi oğul, Bəhram kimi Azərbaycanlı hədiyə etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Allah sizi qorusun və əlbəttə ki, belə çox müdrik, çox xoşbəxt və çox bir başqalarından müsbət tərəfə əlbəttə ki, fərqlənən bir xanım ola bilər. Bir daha sizi təbrik edirəm. Allah sizə can sağlığı versin. Hər zaman övladlarınızın, nəvələrinizin və nəticələrinizin üstündə olasınız. Sağ olun. Yubileyiniz mübarək olsun. Gecə gündüz yatmayıb bazımı çəkib mənim. Harasa gedən də mən qalıb yolda gözləri. Əynini qalın geyin. Evə gec gəlmə balam. Anamın söylədiyi ən sevimli sözləri mənə lay lay dedi, nəğmələr söylədi, quzu quzu deyə deyə balasın bəslədi. Ay şirin anam, mən sənə qurban, ərköyüm böyütmüsən, olmuşam yaman. Şirin anacan, belə böyüyüb balan, dilində hər zaman anacan ana. Tahir xanım, doğum gününüz mübarək olsun. Hər zaman doğmalarınızla, əzizlərinizlə birlikdə keçirəsiniz bu gözəl günü. Təbrik edirəm. Əziz Tahirə xanım, ad gününüz mübarək. Bu gözəl gündə sizi özümə yaxın bir insan sayaraq sizi təbrik edənlərə qoşulmaq istərdim. Siz özünüzdə gözəl qadın, mehriban ana, sevən nənə xüsusiyyətlərini təcəssüm edirsiniz. Bilirsiniz, biz 79-cu ildə Bəhramla birinci sinifə gedəndə mənim yaddaşımda həkk olunmuş sizin mehribançılıq, nur yayan obrazınız bugünə kimi dəyişməmişdir. Biz hamımız bilirik ki, sizin
Nermin ve Bəhramın nailiyyətlərində zəhmətimiz nə qədər böyükdür. Mən sizə həmişə belə cavan, dahilən və zahirən gözəl, övladların və nəvələrin məhəbbəti ilə əhatə olmağı arzu edirəm. Sizi bir daha təbrik edirəm. Can sağlığı, uzun ömür arzulayıram. Əzizimiz Tahirə xanım. Bəhram sizin haqqınızda mənə çox danışır. Mənim də anamın adı Tahirədir və məndə sizi görmədən belə sizə sevgi və xoş münasibət yaranır. Bugün yubileyinizdir və mən sizə ilk növbədə can sağlığı arzulayıram. Arzu edirəm ki, hər zaman ailənizin, övladlarınızın, nəvələrinizin üstündə olasınız. Allah dualarınızı və nəfəsinizi biz cavanlardan əski eləməsin. Təbrik edirəm, öpürəm sizi. Tahirə xanım, s днём рождения! Əziz Tahirə xanım, Qaya Dövlət Ansamblı sizi ürəkdən təbrik edir doğum gününüz münasibətilə. Siz çox xoşbəxt anasınız, əminəm ki, Bəhram kimi oğlunuz var və Bəhram ondan da çox xoşbəxtdir ki, sizin kimi gözəl göçən maması var və bugün 70 illik yubileyimizi hamımız birlikdə təbrik edirik. İnşallah 10 ildən sonra bax, bu əlimizdəki güllərlə gələk canlı-canlı sizi təbrik edirik. Öpürük neçə-neçə gözəl illərə və bir daha təbrik edirik! Tahirə xanım, sizi təbrik edirəm. 100 yaşın, inşallah neçə-neçə belə yubileylər qeyd edin. Can sağlığı, xoşbəxtlik arzulayıram. Уважаемая Тайра ханым, я как друг Бахрама Яшар Башыров, президент Национальной Федерации Каратэ Азербайджана, хотел бы от имени своих ребят, от моей большой дружной федерации Каратэ, поздравить вас с юбилеем, 70-летним юбилеем, пожелать вам прежде всего, конечно, здоровья. Дай Бог вам здоровья, дай Бог вам того, что вы сами себе пожелали, в первую очередь, и самые близкие, что могли бы вам пожелать. Я желаю вам этого. Что пожелал бы я именно своей матери, что пожелал бы своим самым близким людям, я желаю его вам. Также желаю, чтобы, как вы радовались всегда за своего, я думаю, что невозможно не радоваться за такого сына, как Бахрам, которого мы все очень любим, которого знают не только у нас в Азербайджане, но и во всем, особенно в постсоветском пространстве, СНГ, а также, я сказал бы, во всем мире нашего Бахрама знают. Как это очень способного. Начинал он с КВН, конечно, и стал популярен именно в КВН в советское еще время. И с тех пор я его знаю. И знаю, как очень такого патриота сильного, такого любящего свою родину и любящего свою маму. Именно он хотел бы, чтобы мы не забыли в этот день его. И так и должно быть. Друзья должны близко именно те минуты, когда торжественные моменты, быть рядом, рядом с другом своим. Именно мы, поэтому я хотел бы, как друг Бахрама, еще раз поздравить вас. И очень хотел бы, чтобы этот день запомнился. Юбилеи вообще, я считаю, что должны проходить на самом высоком уровне, так, чтобы именно человек запомнил этот день навсегда. Я также от имени своей семьи поздравляю. У меня мама тоже Бакинка крепостная, она Чали-Чали, она именно выросла, родилась в Баку. И сейчас там вместе с отцом они вот это именно тоже пожелали вам здоровья, сказали, чтобы я передал их поздравления. Также они хорошо знают Бахрама. Я также от имени своей семьи, от имени своих родителей, супруги своей, от имени своих детей, он моего сына хорошо Наурузу знает, от имени детей своих также хотел бы вас поздравить с этим юбилеем. Мы все вас очень любим, поздравляем, что родили именно такого сына, как Бахрам, который побольше бы таких людей нашему Азербайджану, который прославляет свою родину. Обнимаем, целую, поздравляем. Değerli güzel anamız, aziz Tahirə xanım, güzel Tahirə xanım, yubileyiniz mübarek olsun. Öpürəm sizi. Sizin güzel evladınız Bəhram tək mənim yox, bütün xalqın sevdiyi bir evladdır, bir insandır, bir vətəndaşdır, işini bilən peşəkardır və siz hər mənada xoşbəxt bir qadınsınız, bir anasınız və hər mənada düşünürəm ki, bir çox arzularınız həyata keçib və sizə can sağlığı arzulayıram, əziz Tahirə xanım, əziz anamız. Sizə gözəl, bərəkətli ömür arzulayıram və burdan demək istəyirəm. Happy birthday to you! Happy birthday to you, happy birthday dear Tahirə xanım, happy birthday to you. Əzizimiz Tahirə xanım, sizi 70 illik
Jubile münasibetiyle ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzu edirəm. Mən özümü xoşbəxt insan hesab edə bilərəm ki, sizin kimi gözəl insanı bu jubile münasibetiyle təbrik edirəm. Bir də dediyimə əlavə eləmək istəyirəm ki, bizim həyatımızı sizin kimi gözəl insanlar, sizin kimi gözəl analar gözəlliyi eləyir, həyatı mənalı eləyir. Sizi bir daha təbrik edirəm. Sağ olun. Əzizimiz Tahirə xanım, əvvəla salamlayıram sizi. Və çox təəssüflənirəm ki, sizi canlı olaraq, real rejimdə təbrik eləyə bilmirəm. Buna baxmayaraq, sağ olsun Bəhram ki, bizə bu fürsəti bağışladı və mənim sizi ad gününüz münasibəti ilə təbrik eləmək imkanım var. Mən sizi tanıdığım və çox hürmət etdiyim Bəhram Bağırzadənin anası kimi yox, öz anam kimi təbrik eləyəcəm və sizə öz anama arzuladıqlarımı arzulayacaq. Dolayısıyla, özümə arzuladıqlarımı dilə gətirəcəm. Bizim üçün sizin varlığınız inanılmaz qədər vacibdir. Həyatımızda olan dəyişikliklər, nailiyyətlərimiz, əldə etdiyimiz uğurlar, müvəffəqiyyətlər, heç kəs və heç nə bizim həyatımızda sizin oynadığınız rol oynaya bilməyəcək heç vaxt. Biz, övladlar, valideynlərimiz var olduqca uşağıq. Körpəyik, gəncik, istənilənik, arzu olunanıq. Həmişə kimsə bizim qayğımıza qalır. Həmişə kimsə bizi dayanmadan düşünür. Mən özümə arzulayıram ki, anam həmişə yanımda olsun. Və sizə arzulayıram ki, siz həmişə övladlarınızın, nəvələrinizin, ailənizin üzərində var olasınız. Həmişə sizin işığınız onların həyatını, onların evlərini işıqlandırsın, nurlandırsın. Və siz həmişə mövcudluğunuzla onlara güc verəsiniz. Çünki mən əminəm ki, siz elə bir anasınız, elə bir xoş, elə bir ali, elə bir ziyalı xanımsınız ki, bu ziyanız, bu nurunuz övladlarınıza da sirayət edir. Mən istəyirəm siz biləsiniz ki, siz çox xoşbəxt anasınız. Çünki sizin övladınızı bütün Azərbaycan, əsl Azərbaycan bəyəfəndisi kimi tanıyır, sevir və hörmət edir. Bu, bilavasitə sizin və Bəhramın mərhum atası Arif müəllimin xidmətidir. Mən sizi ürəkdən təbrik edirəm, Tahirə xanım. Sizə can sağlığı arzulayıram. Sizə uzun-uzun ömür arzulayıram. Nəvələrinizin toyunda inşallah əl qaldırıb oynayasınız. Mən sizi ürəkdən təbrik edirəm. Bir də çoxlu-çoxlu öpürəm sizi. Allah sizi qorusun və sizi heç zaman ailənizin üzərindən, başı üzərindən əskik etməsin inşallah. Sağ olun. Çox hörmətli əzizimiz Tahirə xanım. Mənim adım Kənandır, Kənan Quluzadə. Mən 20 ildən artıqdır ki, Bəhramla dostluq edirəm, yaxın dostluq edirəm. Mən xatırlayıram, məktəb illərinin sonu idi, yoxsa institut illərinin əvvəli idi. Bəhram KVN-də belə bir kiçik tamaşada iştirak edirdi. Orada Bəhramdan soruşurlar ki, Bəhram, какие ты книги любишь, ты про маму, какие фильмы любишь про маму, какую музыку любишь про маму. Və soruşurlar ki, Bəhram, что у тебя мамы нет? Deyir, Bəhram da cavab verir ki, mama u mənə heç, mənə fantaziya edir. Siz çox xoşbəxt adamsınız, əzizimiz Tahirə xanım. Çünki sizin Bəhramınız var. Və Bəhram çox xoşbəxt adamdır. Çünki onun siz varsınız onda və fantaziyası da var. Sizin yubileyinizi səmimi qəlbdən təbrik edirəm. Tahirə xanım, bugün böyük bir bayramdır. Bütün Bəhram sevənlərin böyük bir bayramıdır. Biz sizi ailəmizin adından, sizi yubiley münasibəti ilə təbrik edirik. Bəhramla uşaqlıqdan biz dostuq. Bəhram həmişə onunla görüşəndə də, vidalaşanda da, həmişə dilindən ana məhəbbəti, ana sevgisi düşmür. Biz sizin üçün, biz də sizin evladlarınızıq. Çünki biz sənət adamları həmişə sizlə olmuşuq. Siz özünüz sənət ailəsindənsiniz. Çünki mən həmişə yadıma düşür o Arif müəllimdən, o gözəl günlər, sərgilərimiz. Onun içərisində o vətənə sevgi, evlada sevgi, xalqa sevgi. Mən onun gözündəki o yaşın
Yaşaran gözler hele de benim kalbimdedir, hele de benim gözümdedir. Ben onu hatırlayacağım. Çünkü o bu cür ailenin başında olup, Bəhram həmişə nəyin ki, məsələn, mən indi rəssam da olsam, indi az çox Bakıda indi bizi tanıyırlar, ancaq Bəhramı, mənim üçün Bəhramı bütün dünya tanıyır. Çünki Bəhramın o çalışdığı o PV-ində mən həmişə deyirəm ki, Bəhram olmasa o KV'nin nə Bəhram həm o KV'nin duzudur, istiotudur, şəkəridir, hamımızın sevimlisidir. Ay ana, biz sizə can sağlığı arzulayırıq. Həmişə nəvələrinizlə olun. Biz də ailəmizin adından mənim üçün məşhur olan bir rəssamımız var. Adı da ki, Şah Pələngdir. O əsəri, bunun gül əsərini biz sizə hədiyə edirik. Öpürük sizi, bağrımıza basırıq. Həmişə ailənin başında olasınız. Biz sizlə fəxr edirik. Naşı paçılıyı. Tahirə xanım, mən hədsiz dərəcədə şadım ki, mənim əlimə belə fürsət düşübdür sizə ad günü münasibətilə təbrik edəmək. Övladlarınızın, nəvələrinizin, nəticələrinizin ətrafında xoşbəxt olun. Allah amanında. Təbriklər səmimi qəlbdən. Əziz Tahirə xanım, ad gününüz mübarək olsun. Nə xoşdur ki, bu əziz gündə sizi təbrik edənlər sırasında mən də varam. Siz xoşbəxt bir anasınız. Ən azından ona görə ki, sizin Bəhram kimi ləyaqətli, qeyrətli, istedadlı bir oğlunuz var. Əziz dostumuz Bəhram, təbrik sizə də düşür. Tanrı sizə belə bir cəfakeş, qayğıkeş, nurlu simalı, xanımlar xanımı, Tahirə ana kimi bir ana qismət eləyib. Var olun. Dərin hörmət və ehtiramla sizin baba vəzir oğlu. Уважаемая, любимая Таира Ханум, несмотря на жуткий холод, дождь, ветер, у меня отличное настроение, потому что я сегодня поздравляю вас, маму, моего самого любимого издателя, редактора, друга и брата Бахрама. Большое вам спасибо за такого прекрасного человека. Я горжусь, что я стала маленькой частью вашей замечательной семьи. Любимая Таира Ханум, я желаю, чтобы каждое ваше утро начиналось с улыбки и хорошего настроения, и чтобы за вашим столом собирались только те, кто любит вас и кого любите вы. Днем рождения, любимая Таира Ханум. Дорогая Таира Ханум, я вас сердечно поздравляю. Это очень здорово, что ваш юбилей, и что вы его встречаете со своим, с таким сыном. Знаете, мне уже тоже не так мало лет, и я знаю, что человек оценивается по делам, и прежде всего по детям, которых он воспитал. Сухамлинский вешал портреты матерей героев. Вот я считаю, что вам повезло. Раз у вас такой сын, значит, вы смогли его достойно воспитать. Вы смогли дать ему азы нравственности, которые, к сожалению, не у всех наших жителей города или жителей республики сегодня есть. Вы можете им гордиться. Поэтому я благодарю вас за это и хочу вам сказать, пожелать прежде всего, Джан Саалага, большого здоровья, пожелать вам, чтобы вы долгих лет жизни, чтобы вы радовались свадьбе своих внуков, внучек. Дело в том, что азербайджанцы говорят, «Хошбах толасан, небе твое гёрэсэ». Вот я вам желаю небе твое гёрмек, ну, желательно еще и нэтюджэ твое. Если это получится, то это будет совсем хорошо. Я вас поздравляю, обнимаю и желаю счастья. А какое может быть большее счастье, чем радость и благополучие ваших детей и внуков? Спасибо. Уважаемая Таира Ханум, мы с вами не знакомы, но
Это ничего не меняет, потому что у вас такой потрясающий сын. Ведь сыновей же воспитывают матеря. И мы все благодарны, что вы воспитали такого потрясающего человека. Подарили обществу, за что я вас благодарю лично, как интеллигентный человек. Целую и обнимаю вас. Будьте счастливы, будьте здоровы и продолжайте окрылять его. Потому что пока моя мама жива была, я был более сильнее. А Бахраму всегда нужно быть сильным. Дай Бог вам долгих лет жизни. Целую, обнимаю вас из Аданы Джангир. Hürmetli Tarık Han, ben sizi tebrik etmek istiyorum. Sizin hakikaten de bu ailede, benim müqaddes saydığım bu ailede büyük oğuz olur. Hem dostum, rahmetli Arif müəllimi görədə mən bunu hiss eləmişəm. Çünkü her bir ağıllı bir kişinin arkasında bir mert kadın dayanır. Sonra sizin evladınız, benim dostum, aziz dostum Bəhram Bağırzadə. Mənim yani en sevimli dostlarımdan biridir. Ve size ben minnettarım ki, böyle bir evladı siz dünyaya getirmişsiniz. Ve dünyada açığını deyim Azerbaycan'ın böyle bir vətənpərvər bir evlad büyütmüşsünüz. Biz bütün, ne ki mən, bütün Azerbaycan bunu bilir. Ve biz bir ana kimi size böyük bir mən teşekkürümü bildirmek istedim. Ve bilirsiniz, cennet anaların ayağı altındadır. Bunun da səbəbi odur ki, çünkü yeganə bir varlıdır ki, analar, anaların vücudunda her bir insana ruh verilir. Bu ruh, Allah görür ne kadar müqəddəs bilir ki, bu anaları, bacıları ve onlara, şahsen onların vücudunda bu ruhu vücuduna göndərir. Çünkü pak bir məkan, pak bir yer bilir. Ona göre de ben düşünürüm ki, bu aile, ailede sizin büyük rolunuz var ve evlatlarınız her defa ben Bəhram dostumdan ana sözünü eşiden de benim için hakikaten de çok sevindirici hal olur. Çünkü Bəhram'ın ne kadar sizi sevdiği ve bir evladın inanız ki anaya en azı bu kadar bir sevgisi olabilmeli. Yani aslında ona göre de Bəhram nümunevi bir insandır. Ve bu da sizin tabii ki zahmetinizdir. Çünkü siz ailede her adam yani böyük olabilir. Ama ben onun her danışımda ben istedim ki siz sizi həmişə neyin ki ana o bir müqəddəs bir kadın obrazı kimi size bakır ve ona göre de bize de biz Bəhramın dostları ve ben bir bacım kimi sizi təbrik etmek istiyorum, size minnettarlığımı bildirmek istiyorum. Böyle bir ailede, ailede bir kişi bir dövlətdir ve siz o dövlətin qurucularından birisiniz. Müqəddəs bir kadın obrazı kimi size bakır ve ona göre de bize de biz Bəhramın dostları ve ben bir bacım kimi sizi təbrik etmek istiyorum. Size minnettarlığımı bildirmek istiyorum. Böyle bir ailede, ailede bir kişi bir dövlətdir ve siz o dövlətin qurucularından birisiniz. Ve bu dövlətin qurucusu olduğu için de size minnettarlığımı bildirirəm ki, artık bu çok güzel bir yani bir ailedir. Burada her şey öz yerindedir. Herkes de nümunəvi bir aile kimi bağırsın aileye. Ve size minnettarlığımı bildirirəm. Şahsen öz ailem adından, öz uşaqlarım adından sizə minnətdarlığımı bildirirəm. Sizin ailəyə həmişə uğurlar, bol bol ruzi, bərəkət arzulayıram. Allah sizi heç vaxt bu ailənin üstündən əskik etməsin. Həmişə ana kimi. Çünki analar belə müqəddəsdir. Anaların yaşı heç vaxt yoxdur. Analar həmişə gəncdir. Analar həmişə cavandır. Anaların heç vaxt yaşı bilinmir. Çünki analar həmişə insanın gözündə anadır. Ona görə də mən sizə bu gün ürəyimdən gələn ən böyük arzuları arzulamaq istəyirəm. Və sizin ürəyinizdə nə arzularınız varsa, nə həyata keçməyən arzular varsa, təbii ki, Allahın istəyi ilə həyata keçsin.
Ben size sizin karşılıklı baş eğirem, bir analık mevzunuz, siz güzel yetirmişsiniz ve o anayı karşılıklı baş eğirem. Ben size minnettarımı biliyorum. Aziz Tahirə xanım, sizin yubileyinizi ürəkdən təbrik edirəm. Sizə möhkəm can sağlığı, uzun ömür arzu edirəm. Həmişə sevdiklərinizin əhatəsində olasınız, onların xoş günlərini görüb fərəhlənəsiniz. Və bir də sizə çox sağ ol demək istəyirəm ki, Bəhram müəllim kimi gözəl bir övladı xalqımıza bəxş etmişsiniz. Siz bütün analar üçün övlad, bütün bacılar üçün qardaş, ən əsası da vətən üçün əsl vətəndaş bəxş etmişsiniz. Buna görə sizə çox sağ ol deyirik. Bir daha sizi ürəkdən təbrik edib, qucaqlayıb öpürəm. Thank you.